Bugün Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda yerləşən dövlət məktəbə qədər təhsil müəssisələri fəaliyyətini dayandırıb. Hazırda qeyd olunan ərazilərdə yerləşən məktəbə qədər təhsil müəssisələri bağlanıb. Həmin rayon və şəhərlərdə bir sıra özəl bağçalar isə fəaliyyətini davam etdirir. Xatırladaq ki, Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda yerləşən məktəbə qədər təhsil müəssisələrinin aprelin 5-dən bağlanması ilə bağlı qərar aprelin 2-sində müvafiq yerli icra hakimiyyəti orqanları tərəfindən verilib. Daha sonra isə Təhsil Naziri Emin Əmrullayevin aprelin 3-də Facebook səhifəsində pandemiya dövründə tədrisin təşkili mövzusunda sualları cavablandırarkən bağçaların bağlanmayacağını və fəaliyyətlərinin davam etdirəcəyini demişdi. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.